Qarabağda erməni əsilli vətəndaşlara Azərbaycan hüquq mühafizə orqanlarının əməkdaşları tərəfindən kömək edilir. Erməni sakinlərlə bağlı yayılan görüntülər də bunu təsdiq edir. Xüsusilə ahıl şəxslər, qadın və uşaqlar lazım olan bütün dəstəyi görürlər. Xankəndi ətrafında yaşlı qadına su içirən və ona kömək edən hüquq mühafizə orqanlarının əməkdaşlarının nəvazişi humanist münasibətin bariz nümunəsidir.